dash it Bu yaxınlarda kitaba yayılıb əqidə babında mətn-i münkəl olan, isnadı zəif olan, mətn-i münkəl olan, isnadı zəif olan, mətn-i münkəl olan, isnadı zəif olan insanlar arasında yanlış bir hədis yayılıb və bu şübhəni təbii ki, haqq əhlinin düşmənləri atıblar və adını qoyublar da Şeyxan Ülviyənin əqidəsə Albihi şeyh Efsanü Temimi rahimehullah gətirdiyi hədis onlar kimi hədis deyil. Hansı hədisdir qardaşlar? Ra'aytu Rabbi 'azza wa jalla fi manam. Fi surati ash-shabi al-amra. Cəddü Şabi Qatad ibn Uşr. Bu hədis matn cəhətdən munkar. Əsəh qəbul alimləri və riyahu hadis isnad cəhətdən əsdə zəifdir və qəbul olunur. Hərsi mənası Allah nəbi sə sallallahu əleyhi və sə görür ki, zəddimdə yuxumda gənc bir simada gördüm. Üzü təkşür, saçları qalın sıx və qızıl əqqablar geyinmiş. Bir divayətə gəlir ki, otənaley huliyətun xamra, üzərində qırmızı bəzək və bir divayətə gəlir ki, yaşıl bir yerdə digər vahtə gəlir ki, qızıl əlçin üzərində və 4000 mələk daşıyır. Hədis əslində əzizlər müntəqidir. Mətn cəhətdən və inanc cəhətdən də asqazeftir. Və bu hədisi şeyx Əhsan Üteymiyəyə nisbət edirik. Hak əhli və düşmənləri. Və deyir ki, bu da şeyx Əhsan Üteymiyəyə görə ağidəsi. Halbuki şeyx Əhsan Üteymiyə nə rivayet edir? Qudeyil. Deyər vahtda nə gəlir? diye bir hacim Muhammed Ahmed Allah vesale getirir. Yine hadiste maqal isna cahetine hemçinin rivayet cihetinden ihtilaf var. O rivayet şedir. Ayi Rabbi Azza ve cel bi ahsani suvari. Taallak. Rabbil Allah azze ve cel en güzel simada gördüm. Anca bırakın dalanı gelmedi işte. Bunlar neylerler? Uydurma ve münker olan istad mətn istisna cəhətləri yarımayan bir hədisdir. Hədis isnadında naqal olan, ixtlaqlı olan, yəni səhih ilə qeyri-səhih arasının arasında və mətnə yalnız bura kimi olan hədislə birləşdirilib, neyinlər olemaydı bu fərq. isnadı zəif olan isnadı zəif olan isnadı zəif olan